بله بس بین نفر شخص الیه بیلمز بعضی تصمیم نتوتا چون بود در آمده خطره سلا بهتر دیشه هر آدم هر فعالیت اقتصادنه باشدر بونو خانواده زنده خانم اینان اشاخلان اینان مطرح الیه و دیه بو ایشین در آمده بوده و سیزده سحیم سیز بود در آمده اونلار دانشا بله و همچنین اجر Bunun çətinliyi olsa, bu çətinliyi sizə də qayıdırı. Əgər xoşluq olsa, sizə də qayıdırı. Doğrudur. Mənim gecəl məqim, çox fəaliyyət elə məqim. Bəzi müqələr şəhədə zəhaz ruhi rəvani fişar altında olmaqım. Bəli, doğrudur. Siz gələr nəmə nədim, bunu təhəmmül eləyəsiniz. Ta ayəndə də bir aydın bir, dedi bu məqtəyə biz az olsun yetirə bilək. Bəli, təbiidir ki, əgər bu ailədə xanım və uşaqlar bu çətinliklərə dözürlər, bəs o zaman demək o yokuşlar bitenden sonra düz hamar yola geçtikten sonra yine de onun faydalanından da faydalanmalıdırlar. Diyelim, diyelim ki müvazib olun siz. Faaliyet ayı tizarıyızda, xanıvadayızı, uşağıyızı, selamatlı gizelden vermeyesiniz. Doğrudur. İlləti budur bu yine dadısat hep gözüyle baxın. Zamanı siz deyir ki, bəli, mən sizə məsələn 1 milyon pul veririm, çox çalış uşağın yadından çıxar. 10 milyon veririm, çalışla xanımın yadından çıxar. Tayin ki, bu müamilədə o qədər sizinlə dadısətə deyilir ki, yavaş-yavaş siz görürsünüz, siz pula xatır heysiyyətinizi, şərəfinizi, imanınızı, məzhəbinizi, etiqadatınızı, xatirələrinizi, hamısın puluna müamilə edirsiniz. Yetişirsiniz, o yerə ki görürsünüz, axırda bir şey olmadı və puç və əliyizdə, az onsuz, mən heç zat yoxdur, bir puli vardır pul o pulda, az onsuz, heç günə ərzəşi, mənəvisi olmur. Və razı salmır insanı. Və heç onban eləmir. Bəli, o zaman ki görürsünüz ki, hər yerə gedəndə sizin uşağınıza deyirlər, Allah atayan, anayan rəhmət eləsin. Ya xanımınıza deyirlər, Allah sizin ağacın işin məsələ rast gəlsin. Bir dənə mənbəd dəramədi düzəldib bizə də. Biz surfamızda fəaliyyət edirik, bu özü böyüklərin nimət olur. Ümumiyyətən bu hədəfə yetişmək üçün şəxsi fərmandəyə bu əmr ki, xanımadənin ağası olur və bəzi məvaqə xanımlar olur, gəlib bəzi məsailləri və bəzi təvanayləri kəsb eləyələr. Xanım, mən təzə hələ tərbiyyətlə işim yox, vəli qədim zaman xatiriz olsa, yayda uşaqları qoyardılar, ustaqların yanında işlərdir, dəramət olardı. Bizim zamanımızda xonsa var idi, yəni bu iki əxtdə düzəldərlə, yəni balaca xonu idi. İçin təqsim bəndə elərdilər, uşaqlar içinə şirini qoyardılar, yeməlizat qoyardı. O yerdəki uşaqlar cəmiyyədə aparardı, qoyardı, bunları ərz olsun satardı. Bu bahis olardı, uşaq dadı setədə varid olurdu, zindəqanlığın o əbadi ilə aşın olurdu və 5 yaşında, 6 yaşında uşaq pulu bilirdi. Tanırdı. Bəli, siz beş, o zaman məsələn 1 gram, 2 gram verəndə ya 5 gram verəndə bu bilirdi, bu 1 gramdı. Birinci gündə görürsünüz, uşaq 5 xey, o 1000 tümənlə 10 tüməni qoyarsınız bir yerinə, şayək bilsin, 5 fərdə. Son illəti bu da abir kartla şey edir. Kart çəkir, bəli, ya da ki atanı. Bu qaydirə, beynə fərq, beynə fərş, maşin ya fərş dəsbaq. Bəli, əldə toxunan, toxunanın üstündə siz yol gedəndə, o hər adam ki ona gerək vurub deyə, qıçıqla ehsas edirsiniz. Bu nə ehsasla bunu vurub? Vəli fərş maşində sizin bu ehsas yox, yüzdür. İkisi də əzr olsun xidmətsə fərş edilər. Vəli bunun fərqi ilə onun fərqi haradır? Ona xatir mənim təmənnam, əziz binəndələrdən budur şey, uşaqların bu səmtə, bu soğuqa hidayət eləsinlər, əslən utanmasınlar, əslən xəzər səhməsinlər. Cənab Nuri, bizim əziz prodüserimiz Cənab Darayda gördünüz ki, bəli, bəli əladır dedi, bəli, bizə deyirik əladır. İcazə versinlər, bunlar mərakizdə başlasınlar, işləsinlər, bu xüsus yayda, qədim zaman ağalarının yanında, ağalarının hücrələrində, ticarət xanalarında, yaz ağalarının sənətində işlərdi. Gəldi bir zamani bu ağa müsadif oldu müşkilinən, məhəll ərtizak ya mənbə, doğumu, dəramədi nə mənə idi? Ata anasının və ata babanın işi idi. Ki orada birinci gündə görürsün bizim çoxlu camələr, məndən o suali ki soğuşurlar, deyirlər biz nəyin yox, bir pul əlimizə yetişsin. Mən deyirəm nə qədər, əlləri ilə də işarə elərlər, deyirlər imrarı maaş olsun, çox olsun, kələn olsun, lap-lap çox olsun. Bəli. Ki mən onu əlinin də bilirəm ki, bu nə qədər polisdir, bəli. Yaxşı. O zamani ələcələr ki, bunun ata-baba işin, uşaqlıqdan buna öyrənmiş intiqal verəsiniz, bu indi gəlib bu hər nəsabı ola, hər məsəb sahibi ola, hər məşğələ sahibi ola, qəydər həman işin idamə verir. Bir çıxış yolu vardı.